Salam hörmətli izləyicilərimiz. Abşeron Gənclər şəhərciyində yeni 3 otaqlı mənzilimiz satışa çıxıb. Mənzilin ümumi sahəsi 83.4 kvadrat metrdir. Təmirdən yeni çıxıb. Girərkən dəhlizdir. Qardrob. Uşaq otağı. Mənzilimiz gözəl zövqlə təmir olunub. Mənzilimizin zalıdır. Mənzilimizin mətbəxi. Burada açıq balkonumuz var. Yataq otağı. Mənzilimiz qanuni 3 otaqdır. 83.4 kvadrat metrdir. On bir mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Qaz var.